Gülməli yoluxucu xəstələr xəstəxanası gedir. Onu bildirim ki, mən burada 4 aydır yəni işləyirdim. Bizim 4 ay ərzində müvəqqəti baş həkim vəzifəsinə təyin olunmuş, hələ də təsdiq olunmayıbdır demək olar ki. Baş həkim, həmin bu gördüyünüz ki, bu villa var. Bu xəstəxananın ərazisini satdığını mən dövlət qurumlarına çatdırdığım üçün məni 70-ci şey bəndindən işdən azad edibdir. Gördüyünüz bu ərazi demək olar ki, burada böyük bir yer idi, sahə idi. Böyük bir 50 tonluq bakımız var idi o tərəfdə. Demək olar ki, gedək mən sizə yaxından göstərim. Villanı kimə satıblar, kim üçün tikilir bura? Villanı o 2018-ci ildə ev yəsi alıb özü üçün oradan ev tikdirir. Torpaq satıblar, villa tikirlər. Xeyr, xeyr. Torpaq o alıb ev tikdirən adam özünə ev tikdirib. Sadəcə olaraq 2 sot torpağın sahəsini götürüb qeyri-qanunu qonşuya satıbdır baş həkim. Xəstəxananın ərazisi. Bəli, satıbdır. Çünki həyəti kiçik olduğuna görə onu götürüb satıb qonşuya. Bundan sonra nə baş verdi və siz hara şikayət elədiniz? Bundan sonra mən demək ki, Səhiyyə Nazirinə getdim. Səhiyyə Nazirinə gedəndə Səhiyyə Nazirində bazı tərəfdə Mamit müəllim var. Mamit müəllim baş həkimin arxasında durubdu. Baş həkimin arxasında durduğu üçün bu xəstəxananın torpağının açılmağı sübuta yetirilmir. Ona görə ki, mən demək olar ki, 5 ayda ərizələr ünvanlayıram cənab prezidentimizə, Mehriban xanıma. Demək olar ki, bir çox dövlət qurumlarına, Bakı Şəhər Prokurorluğuna, Respublika Prokurorluğuna, Korrupsiya Qarşı Baş İdarəsinə. Demək olar ki, bax, məktublar da özümdədir, göstərə də bilərəm. Bu boyda mən ərizələr ünvanladım, ərizələrimə heç bir nəticə çıxmadı, baxılmadı. Demək ki, Səhiyyə Nazirinə yazdığım ki, ərizələr var. Mamit müəllim mənim bütün ərizələrimi gizlətdi. Qoymadı ki, mənim ərizələrimi kimsə orada oxuyar, xəstəxananı satıldığı ərazi ortaya çıxar. Bax, gördünüz bu məktublar Şəhər Prokurorluğuna yazdırım. Neçə ay müddətində yazmış bu məktubu? Bu, demək olar ki, noyabr ayından mən ərizələr yazıram. Sizin şikayətinizdən sonra əraziyə baxış üçün ekspert gəldi mi? Demək ki, mən qaynar xəttə zəng elədim Əmlak Komitəsinə. Gəldilər, baxış keçirdilər. Baxış keçirəndən sonra buranın satılmağı təsdiqə yetirildi. Həmin müvəqqəti baş həkimin, demək olar ki, Həmkar İttifaqının sədri Əlbir olduğu gəldilər mənim üstümə ki, sən nəyə görə xəstəxananın torpağının satılmağını demsən. Mənə təhqir elədilər, hətta ki, o əmlakdan gələni də razı saldılar, yola saldılar. Necə razı saldılar? Yəni ki, ola bilsin ki, nəsə görün baxım etdilər ki, onlar da çıxıb getdilər və mənim də ünvanıma saxta sənət yolladılar ki, güya ki, bu torpaq yerindədir. Mən buradan üzümü tutub cənab prezidentimizə müraciət etmək istəyirəm ki, cənab prezident, siz özünüz də dəfələrlə çıxışınızda televiziya vasitəsilə xalqımıza bildiribsiniz ki, hər kəsin ərizəsinə baxılmalıdır, şikayətinə baxılmalıdır və mən onu bildirim ki, mən 6 ay ərzində bu qədər yazdığım ərizələrə nə Səhiyyə Nazirimiz baxır, nə təbibimiz baxır, nə də ki, prokurorluq tərəfindən araşdırılmalar gedir. Heç bir yerdə nəticə yoxdur. Demək olar ki, bir aydır mən, təbibimizə mən orada Tibbi Sığorta Agentliyinə də ərizələr ünvanlayıram. İşdən çıxarıldığınıza xəbər mi? Bəli, bu barədə həm də xəstəxananın ərazisini satdığını haqqında da mən məlumatlar çatdırıram. Demək olar ki, orada cənab Ramin Bayramlıya da ərizələr ünvanlayıram. Amma ki, mənim ərizələrimə heç bir yerdən baxılmır, nə də ki, bir cavab gəlmir. Pərvanə xanım, necə fikirləşirsiniz? Yəni, dövlətin xəstəxanasının torpağını satmaq sadəcə bir baş həkimin tək bacara biləcəyi bir işdir. Xeyr, xeyr. Bunun əlbir olduğu baş həkim Zibeydə, demək olar ki, Əhmədova Güllü müvəqqəti baş həkimi. Onun müavini, demək olar ki, Həmkar İttifaqının sədri Zibeydə Qədimova ilə əlbir olaraq, arxasında da Səhiyyə Nazirində bazı tərəfdən Mamit müəllim duraraq, üçü birləşərək bu xəstəxananın ərazisini... Tam olaraq nədir Mamit dediyiniz şəxsə? Mamit müəllim orada bazı tərəfdən müavin işləyir. Neriya Veysova xanımın müavinidir. Bəli, orada işləyir. Çünki mən ora neçə dəfə getdim, hətta 5 dəfə getdim ki, orada mən səlahiyyətli şəxslərlə görüşüm, fikrimi bildirim. Demək ki, ordan necə ki, Mamit müəllim tapşırıq vermişdirsə də, məni ordan içəri qoymadılar ki, mən sözümü çatdıram. Məsələn, o səlahiyyətlər nə qədər yüksəkdir? Məsələn, Səhiyyə Nazirliyində neçənci dərəcəli məmurdur? O, orada deməli kadrlar üzrə nəsə belə işləyir də, belə baxır. Hətta o mənə bu statyanı təşkil elədi, Mamit müəllim. Hansı statyanı? Ki, 70-ci bəndindən mən xəstəxananı nəyə görə torpaq ərazisini dövlət qurumlarına, cənab prezidentimə çatdırdım üçün. Çünki mən ixtiyarım var ki, mən onu çatdıram. Çünki onların ixtiyarı yoxdur ki, xəstəxananın qeyri-qanunu torpağını satıb qazanc əldə edirlər. Çünki bura dövlətin əmlakıdır.
Ona görə də mümkün deyil ki, buna satıb özlərini qazanc eləsinlər. Bildirmişdiniz ki, şəhər prokurorluğuna müraciət eləmişdiniz. Bəli, etmişəm. Mən etmişəm, bəli. Hələ də bir nəticəsi yoxdur. Deməli, şəhər prokurorluğunda müstəntiq Ənvər müəllimdir. O özü də mənə zəng elədi, bildirdi ki, danışdı ki, hətta gəlib burada baxış keçirmişəm, xəstəxananın bu ərazisi satılıbdır. Amma nəyə görə uzanır, nə səbəbə görə bu gizlənilir, mənim üçün çox maraqlıdır. Bir tərəf deyir, sübuta yetirilməyib, bir tərəf deyir, görmüşük ki, satılıb. Yox, müstəntiq deyir ki, satılıbdır. Yəni də rəy bildirən tərəflərimiz var. Satılıbdır, amma nəyə görə bu gizlənilir, hələ də mənim üçün bu gizlidir. Mən də buradan üzümü tutub Kamran müəllimə, cənab Kamran müəllimə öz prokurorumuza müraciət edirəm ki, Kamran müəllim, xahiş edirəm sizdən, gəlin, yoxlayın, araşdırın və xəstəxananın qeyri-qanunu satılan ərazisini Zibeydə həkimlə, Güllü həkim əlbir olaraq qazanc əldə etdikləri üçün bu ərazi sübuta yetirilsin. Həmkarlarınızdan sizə dəstək olan oldu mu? Baxın, siz danışdınız. Xeyr, mənə şər böhtanlar atdılar, kollektivi örgədirdilər. Demək ki, kollektiv məcburiyyət qarşısında qalırdı, qol çəkirdilər. Hətta onların məndə WhatsApp danışıqları da var hamısının. Mən onları sizə təqdim də edə bilərəm. Nə deyirlər yəni? Xəstəxananın satılmağı haqqında mənə səs atıblar ki, bu xəstəxana həqiqətən satılıbdır. Mən zəhmət olmasa bir dəqiqə. Yəni istəsəz, yəni onu da sizə araşdıra bilərəm, yəni təqdim edə bilərəm. Xəstəxananın ərazisinin satılmağını da yəni burada işçilərimiz bildirir. Hətta qol çəkdiklərini də bilirlər. Məndən üzr istəyirlər ki, bizi yəni məcbur eləyib, yəni qol çəkdiriblər. Həmin o səs yazılanı siz prokurorluğa təqdim etmişdiniz. Bəli, bəli, hamısını etmişəm, hamısını. Hətta baş həkim bunu bilərək həmin o iki nəfər xanımın Ətraba Hüseynova və Hüseynova Almazın səs yazmasını bilərək, yəni danışıq WhatsApp danışığını həmin o qadını övq edərək mənim haqqımda video rolik hazırlayıblar, çıxışlar eləyiblər ki, güya ki, məni bunlar işdən, yəni şərəf laqətimi alçaldıcı sözlər deyərək işdən azad ediblər. Yəni ağzına gələni pis-pis sözlər danışaraq mənim haqqımda YouTube-da, nə bilim, başqa bir sayt kanallarına yerləşdiriblər. Amma mən də buna baxmayaraq, mən indi gələn ay apellyasiya məhkəməm olacaqdır. İnşallah ki, apellyasiya məhkəməsinə ikisi də gəlib, yəni öz danışdıqları sözləri sübuta yetirəcəklər orada. Deyirlər ki, gedən polis gələr, çəkiliş olar, şikayət olunar, ona görə. Gecə darvazayı bağladıq, bizi içəri qoymurlar, indi oradan da bağlar. Kiçik tibb bacısıdır. Demək ki, onun bir aklatını alıb əlindən, satıb başqasına. Onu da salıbdır 0.25-ə. İndi həmin o qızlar neçə dəfələrlə müraciət edibdir. Çünki onun da məktublarını Bazırafda Mamet müəllim gizlədir. Çünki əlbir olurlar Mamet müəllimə. Yəni bu xəstəxanadan Səhiyyə Nazirliyinə nə qədər məktub şikayət gedirsə, bəli, Mamet adlı bir şəxs gizlədir. Gizlədir. Mən havdasa noyabr ayından ərizələr ünvanlayıram. Mənim ərizələrimin hamısını Mamet müəllim gizlətdi. Qoymadı ki, üzə çıxsın. Yat, orada bir çəkdilər. Hə, bu çəksinlər. Sizin əlinizi çəkirlər ki, açsın da qapını. Qapını açsın ki, qamışaq. Elədi, şərbəxtanlar. Ki, gəlmişəm, sübut. Qamışsınlar. Yəni, burada qeyd edin, tamamdır, içərdən bizi qeyd edin. Çünki suçlarını bilib ki, bu təkcə mənə görə yox, burada bir çox işçilərin başına oynatırlar. Deməli, bir qızımız var Məryəm adında, onun aklatını əlindən alıb, bir aklatını satıbdır başqasına, pul qazanc əldə eləyib. Qızı da salıbdır aklatını 0.25-ə. Hələ də o qızın ştatını düzətmir.